yazıcılarının, bestekarların, rasımlar başta, yani ziyalar burada iştirak ediyor. Ve burada Rumeli'nin, onu, Palestina'nın, diğer Serbi'nin numaralarının başına gelinler de çıkış edecek. Doğrudan da bizim mesela Latifan var, Kölür Hanım geldi. Biz lahiyasında, biz Resulullah İttifakı, ben minnet olmuş Sayın Başmağı'na bu salonu, bence Samir Yolun'un salonu verdik. Ve ben de bir sergi oradan da bu sergi böyle. Ve ilk bunun serginin adı senete hayat mı? Ümumiyetle biz hamımız hem tipiyle başlayalım, hem kar vasıtasıyla, internetle görüp ki dünyada gelen prosesler, globallaşma, buna bakmara, dini mübahiseler, büyük halkların, büyük devletlerin kabarık şekilde maradları ve 60'tan çok devletli bir davranma şeylerden çıkıyor. Böyle bir sergiyi senede her dünyayı doğrudan da bütün kalıların, bütün bağların birbirine cemleştirebilir. Ve gelin bir sergi burada 14 yaşlamıştı, 14 ya 13 yaşlamıştı dediği ve onların da kurukları, renkleri var. Gülkan Kalın ve gelin bir sergi müntece son günü bilmek istedim. İspanya'dan, Fransa'dan, bakımlara ki bazı bağlar ve Grand Prix bizim medyalara layık ediyor. Ümumiyyət de biz eğer bir 20 yıl bundan bak bir güne kimi internet vasıtasıyla biz bahsat gördük ki bizim bağlarımız dünyanın her yerinde mükafatlara layık ediyor. Doğrudan da bizim bağlarımız çok sıkıntı. Yani bu barada dün kalıp da danışacağım, gümrük kalıp da danışacağım. Ben sizin vaktimi çok almak istiyorum. Ben bir şey geldiniz, çok güzel. Burada katı alın, akreditalar çaplandı. Kimse ise alabilen özel bir hediye edeyim. Gelin mesela doğru mu bu sene? Böyle hediye hem de burada renkarlık eserleri, tabii ki senet eserlerinden görünür var. Son yıllar bizim bağlılarımız gayrıdan yanlış olur. Onları sevgisayetle bu işlerden geliyor. Ben burada hem Cısırlı Uşağlarım'la işlerim var. Bu çok güzel kayıttı, güzel layığı. Ve bir gece çıkışlar olacak mesleğe mümkün için çıkışa köyü. Köyü kalan bu layihesi de. Çok sağ olun Alper, Seyir. Çok sağ olun geldiğinize göre, her birisi burada görmeye bizim için ve layihe şıkkakçıları olan küçük resimlerimiz, şoklarımız için çok layık bir. Ben layihe rehberi olarak çok danışabilirim, çok məlumat verirəm. Ama bizim burada konaqlarımız vardı. Hürmətli konaqlarımız Moldova səfiri, eyni zamanda Fələstin səfirinin xanımı və BMT'nin nümayəndəsi. Onlar biraz tələsirlər bizi gəlib görüb getmək için. Yani ona göre de ben onlara söz verirəm. İndi sonra biz sizinle özümüz danışalım. Ben Moldova səfirinə sözü verirəm. Ну, во-первых, я хотел поблагодарить и организаторов за приглашение на такое важное мероприятие не только для взрослых, но особенно для детей, и поздравить с этим настоящим праздником и для взрослых, и для детей. Это очень хорошо, когда и Министерство, и Союз писателей, и Союз художников думают о будущем поколении, так как они должны строить счастливую жизнь впереди. И вот название этой выставки как раз напоминает нам о том, что жизнь должна быть как сказка. Поэтому я поздравляю детей, и особенно тех, которые участвуют в этом проекте, но и тех детей, которые просто присутствуют, для того, чтобы они посмотрели на своих друзей, тех, которые уже приобщились к искусству, к художественной литературе и к рисованию, для того, чтобы они тоже хотели это делать, для того, чтобы делать эту жизнь более красивой для них и для всех окружающих. Еще раз поздравляю и организаторов, и людей, и желаю, чтобы эта выставка была на пользу всех. Спасибо. Спасибо. İşleyen bir hanımdır, çok güzel bir insandır. Onun burada olması bizim için yani çok güzel bir işaretdir. Ve ileride daha büyük, daha güzel layihələr hazırlayacağız. Hadi ya, ayo. No, you're just be yours. Just wait, just yes.
good evening. My name is Ayu Kute. I'm the spouse of the Palestinian ambassador. I think this exhibition is very, very fantastic and wonderful, showing the art of their children, the future of our generation, and very talented children showing their art. Very gifted children, it's very beautiful painting. I'm very happy that these children are fantastic. I mean that you are also giving them opportunity, a chance to show their artwork. And I have a daughter as well. I assure you as a mama, as a parent, very proud of your children who has, you know, such an excellent gifted talent to paint, yeah, and very interested in art as well. And I'm very, very happy for the exhibition for the children. Thank you. Thank you. Ben bugünlerin burada sevgili iştirak edilen çok güzel teşekkürler, teşkilatçılar teşekkür edilirim. Ve aynı zamanda ben burada iştirak eden küçük ressamları, uşaqları görürüm. Ve diğer iştirak eden uşaqları görürüm. Ve ben gördüklerimden böyle bir şey görürüm. Çok güzel şerzeldir, çok güzel el işleri, çok güzel resim eserleri burada nümayiş ettirilmiştir. Ve benim de uşağı benim de vardır. Ve ben de sizlere küçük uşaqlara bakarken ve onların valideynlerini, analarını falan burada görürken hissedebilirim ki siz uşaqlarınızı sert etmişsiniz. Çünkü onların böyle bir istedadı, böyle bir güzel kabiliyeti vardır. Ve onlara bu şansı veren bir daha, yani bu layihanı hayata geçirenlere de teşekkür ederim. Çünkü çok büyük, mühim bir şeydir ki uşaqlarımıza istedadan olarak müəyyən şans verilsin, imkan yaratılsın ki onlar öz sözlerini deyilsinler. Çok sağ olun, teşekkür ederim. Sağ olun, çok güzel əsərlər, əşkən, yani bu da nümayet etmiş. Sağ olun. Aslında sizi istirham Yunan Hanım'a ben Yunan Hanım'da oradan da çok hasret çekiyorum. Çünkü uşaklar da işlemi her yerine çekiyorum. Lakin buna bakmıyorlar. Benim yanım çok iyi bir durum. Allah kazanır. Ben tabii ki bu kadar da teşekkür ederim. Herkesi salamlıyorum. Bir daha hoş geldiniz size. Hoş geldiniz size. Bugünkü sergimiz biri var, biri yok da adlandık. Eyni adlı İkinci adı isə Sənətək Dəyərdir adlı sərgidir. Burada 15 yaşına qədər uşaqlar iştirak edirlər. Həmən sərgidə 8 uşaq Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında sərgilərdə iştirak edir. Beynəlxalq sərgilərdə, festivallarda iştirak edən uşaqlardır. Azərbaycan dövlətini xarici ölkələrdə tanış edən uşaqlardır. Eyni zamanda da ki, xeyriyə işləri ilə də, xeyriyə sərgilərdə də iştirak edənlərdir. Həmən uşaqların burada 100-dən çox əsəri var. Rəngarlıq sahəsində bir də dekorativ tətbiqi sahəsində. Həmən uşaqlar öz işlərini sizə təqdim edəcəklər. Birazdan siz öz gözlərinizə, bizim əsərlərinizə bir daha nəzər getirmiş olacaqsınız. Həmən uşaqların bugün çox əziyyət çəkdiklərinə görə, bu qədər neçə illərdir xeyriyyə sərgiliyində iştirak etdiklərinə görə biz onları daha çox dəyərləndiririk və bu sərgidə onlara diplomla tərtib etmək istəyirəm. Həmən uşaqları istəyirəm ki, yaxına gəlsinlər ki, Ağali müəllim onlara diplomlarını təqdim eləsin. Hələ bir də Rəfail müəllimin sözü verək, ondan sonra inşallah. Əziz dostlar, bizim bugünkü tədbirdə Bakı İnstitut Mərkəzi müdiri Rafael müəllim və qeyd etmək istəyirəm ki, 90-cı illərdə Mədəniyyə Həmçisində reanimasiya alanında olanda onlar Azərbaycan dövlət incəsinin inkişafında çox böyük rol olur. Hətta İngiltərədə də qədəri açmışlar. Baxın, mən lekar tanışdığı işləri bugün çətin tapanlar. Amma o zaman isə onlar ekran tanışlıqda əsərləri göstərdilər. Rəfail müəllim, buyurun. Çox sağ olun. Hamınızı təbrik edirəm bu sərgiyə. Demək istəyirəm ki, uşaq yaradıcılığı ilə məşğul olan insanları mən bir qəhrəman sayıram. Uşaqlarla işləmək çox böyük əmək tələb edir. Çox böyük hövsələr və sevgi tələb edir. Böyük, yəni yetmək lərlə işləməkdən qat-qat çətindir uşaqlarla işləmək. Ona görə uşaqlarla işləyən müəllimləri, kuratorları mən çox böyük
bir əzinkar bir insanlar kimi qəbul edirəm və onlara mən təsdiq edirəm. Özüm uşaq əsərlərini görəndə özümü xoşbaxt hiss edirəm həmişə. Bütün uşaq əsərləri hamısı yaxşıdır, hamısı gözəldir. Bu elə bir yaradıcılıq sahəsidir ki, böyük rəssamlar, hətta yeni yetmə rəssamlar belə o uşaqların gördüyü dünyanı görə bilmir. Uşaqlar hamısı müqəddəsdir. Uşaqlar hamısı, necə deyim, elə bir ki, Allah Taalanın insanlara verdiyi bir mələkdir. Bu həqiqətən belədir. Ona görə mən uşaqların hamısına can sağlığı arzu edirəm. Həyatda problemlər ola bilər, amma əgər biz onları məhəbbətlə əhatə etsək, elə bilirəm ki, problemlərin çox böyük bir hissəsi öz həllini tapacaq. Mən hamını təbrik edirəm. Uşaqlarımızı verin rəssamlıq məktəblərinə. Bu uşaqlarımız sizin intellektual səviyyədə çox yüksəlsin, Azərbaycanı sevsin, Azərbaycanı tanısın və öz əsərlərində Azərbaycanı özlərinə və ətrafdakılara təbliğ etsin. Çox sağ olun. Alkışlarla öz həmkarlarınızı salamlayın. Özlə yürültülü alkışlarla. Çok sağ olun. Leyla, Leyla gözəmlər qızar. Leyla. Leyla. Ses yok. Suar da gelsin zahmet olmasa alacağım. Şu an yanına bir kabağından geçiyor. Balaca rəssamımızı təbrik eləmək üçün gəlmişik və onun simasında bugün bu sərgidə iştirak edən və ümumiyyətcə rəssamlıqla bu cür incisənət növlərinin məşğul olan bütün uşaqları təbrik edir. Bugün əsr gənclərin uşaqları bayramıdır. Ayxan Bağınlı. Aytaç Ağayeva. Thank you.